Bakı şəhəri Sabuncu rayonunda yerləşən Mehnur Loqopedik Rehabilitasiya Mərkəzinin psixoloq və baxıcısı saxlanılıb. Bu barədə APA-ya Daxili İşlər Nazirliyinin mətbuat xidmətində məlumat verilib. Qeyd olunub ki, saxlanılan şəxslər barəsində Cinayət Məcəlləsinin 133-cü maddəsi cinayət işi başlanılıb. Hazırda polis əməkdaşları mərkəzdə araşdırmaqlar var. Belə şey olar. Bu barədə Azərbaycan Uşaqlar Cinsiyyətinin Valideynlərlə mərkəz əməkdaşları arasında qarşıdurma baş verib deyə o qeyd edib. Həmin görüntüləri təqdim edirik.